diplomum, Ağdam rayonunun başçısı diye diplomum var, diyelim bir yer var. Aparı göstermişim, İsa yaxşı iş vereceğim, ne iş verdi, ne de bir şey. 97'den beri bir devlet tarafından bir tane yardım almıyorum. Ha, neçə evladınız var? İki evladım var. Bir oğlan, bir kızı. Evet. Aha, oğlun neçə yaşı var? Oğlunun 27 yaşı var, o da işsiz. Ağdam rayonu Sarıcallı kənd sakini Cabbarov Nazir 44 gün davam edən vətən müharibəsi ərzində ermənilərin yaşayış yerlərinə atdıqları mərmilərdən evinin ciddi ziyan gördüyünü deyir. Evinin dam örtüyünün tamamilə yararsız hala düşdüyünü deyən kənd sakini ev divarlarının da ateş dalğalarının gücündən aralandığını bildirir. Bir günlər biz Ağdam rayonunun Sarıcallı kəndində daha bir ailənin evindəyik, ailənin problemlərini işıqlandırmaq istəyirik. Əvvəlcə özünüzü təqdim edin. Cabbarov Nazir Sakirov. Ağdam rayonu Sarıcallı. Telefon nömrə neçədir? 050 397 72. Aha. Nədir probleminiz sizə? Problemim qardaşım. Erməni bandaları atdığı mərmilərdən. Evin tam qazarı vəziyyətdədir. Qarşı ilə baxın. Ha. Dəfələrlə icra hakimiyyətini qəbul olmuşam. Köməkləri verəyəm deyir, amma söz verir, əməl eləm. Dəfələrlə. Sürünməkdən yorulmuşam. Heç bir yardım olmadı sizə? Heç bir yardım. Deməli eviniz çatlar verir, evin üstü isə aş üstən kimi açılıb. Bəli. Gəlib yoxlayan oldu mu? Gəlib çəkiblər, dekabrın 9-unda yazıblar, vəsiqəm pin kodunda yazıblar. Ki köməkləri verir, hələ ki bu köməkləri. O 1000 manatlıq kartlar verirlər, ona da verirlər, nəsə? Xeyr, bir gətmiş, məsələ olur. İşləyirsiniz özünüzdə? Xeyr, işsizəm. İşlə malda müraciət eləsin, kömək eləməlidir. Bəli. Məndən deyir, diplomumdur, Ağdam rayonunun başçısı deyir, diplomum var, deyirəm, bəli var. Aparı göstərmişəm, İsa yaxşı iş verəcəm, nə iş verdi, nə dedi ki. 97'dən bəri bir devlet tərəfindən bir dənə yardım almıyorum. Ha, neçə evladınız var? İki evladım var. Bir oğlan, bir kızı. Bəli. Aha, oğlun neçə yaşı var? Oğlunun 27 yaşı var, o da işsizdir. İşsizdir. Bir də xəstədir, hərbidən yararsızdır. Aha, pensiya alır? Yox, almaz. Yəni 4 nəfərin heç bir işləm? Bəli, qızım üzr istəyirəm, ərdədir, amma oğlum 3 nəfərin heç bir işləm? Bəli, işləmir, heç bir işləm. Bir qəpik almış, qanın olsun Allah. Nə evinə düzəldən var, nə işinə təmin edən var? Bacı deyir ki, gedir cümləyəcək, mən haradan alıyım? Bir görürsün, nə şərait deyəkşir, mən boş yaşadığım yer. Mən haradan alıyım? Nə iş verir, nə gül verir? Dükkanlara bozdum, xütləkdən. Maraqlana bilərsiniz, bütün dükkanlara kəndin dükkanlarında. Allah köməklər olsun. Ölməmək üçün köməklər. Bax, ev vəziyyətdə bu vəziyyətlərdə dəyərlidir. Bax, hal-hazırda görürsünüz ki, bax, belə bir vəziyyətdə... Çoğunu kolu vurub, məlum, çoğunu kolu darmadağını yiyin. Yaş getim bağlanasın, topun dağını. Aha, hamısı çat-çatdır. Xayiş edirəm, bir dəqiqə bəli durun, nə olar? Bunlar da çəkin, nəsə olun. Bax, bura baxın. Bunların hamısını çəkin, buranı çəkin. Anqarı qapı başımıza uçur. İçəridən ev günü ilə dəmə oynayır ki. Gəl, hamısını bana, bax. İnternet olur. Tam günü ilə dəmə oynayır ki. Tam günü ilə dəmə. Buna mahalle yazmıyor. Bakı deyir, buradan alır. İki şüferi verim aparır. Şüferin alınmaz. Hanım, bir de buradadır, kurban olun. Bak, buranı çəkin. Buyurun, bak, baştan ayağım düz günü ilə kim çatıyor. Bu ev təzdən söküb dikirmədim. Maliyyə ki, iki şifir verim aparmış üstünə. Yoxsa bir ailə nətər yaşamalı, mənim başım çıxırdı. Aydındır. Mən bir daha Ağdam rayonu icra hakimiyyətə baxsın. Cənab Vaqif Həsənova, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri, Cənab Sahil Babayevə müraciət edirəm. Vətəndaşın problemində bir gənə qalmayın, onu işlə təmin edin. Evinin deməli, təmirində dəstək durun, kömək edin. Siz bir rəhbərsiniz və sizin birbaşa borcunuz ki, rəhbərliyə etdiyiniz rayonun və yaxud naziliyin vətəndaşı narazı sizdən qalmasın. Onun problemlərlə, sosial vəziyyəti ilə yaxından kömək etmək sizin birbaşa vəzifə borcunuzdur. Və inanıram ki, bu videomuzdan sonra ehtiyac olmayacaq ki, biz ikinci dəfə video çəkək. Vətəndaşlar lazım olan dəstəyi göstərəcəklər. Zəhmət olsun, bir daha telefon nömrəmi deyək. 050 397 72 9. Mən inanırım ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri və
Ağdam rayonu icra hakimiyyəti vətəndaşın nömrəsini götürərək, zəng eləyərək, onun işlə, problemlərinə, çətinliklərlə nədirsə yaxından tanış olub kömək edəcəkdir. Və təşəkkür edirəm, mən müstəqil jurnalist Xəyyam Salmanzadə. Sizin də problemləriniz varsa bizimlə bölüşə bilərsiniz. 050 210 27 35. Təşəkkür.